Ermənistan parlamentinin spikeri Ali Simonyan medyaya verdiği açıklamasında maraqlı fikirlər səsləndirib. Belə ki, Azatürk'ün TV-yə danışan erməni spiker Qarabağ danışıqları erməni rəsmilərinin Xankəndiyə niyə səfər etməməsi barədə danışıb. Və o bildirib ki, indiki mərhələdə danışıqlar gedir və bir qədər səbirli olmaq lazımdır. Danışıqların indiki mərhələsində mən Dağlıq Qarabağ Respublikası ifadəsində işlətməyi məqsədə uyğun hesab etmirəm. Onun sözlərinə görə Ermənistan rəsmilərinin müharibədən sonra Xankəndiyə getməmələrinə səbəb isə Azərbaycan tərəfinin buna sərt reaksiyasıdır. Biz maksimum dərəcədə Azərbaycan tərəfinin, xüsusən Azərbaycan prezidentinin sərt reaksiyasından yayınmağa çalışırıq. Məsələn, İlham Əliyev mənim Xankəndiyə getməyimdə nə işi var? Sizcə heç nə edə bilməz? Mən Azərbaycan tərəfinin sərt davranışından çəkinmirəm. Lakin bəzən elə suallar verirlər ki, sanki heç nəyi başa düşmürlər. Vəziyyət gərgindir. Əgər mən Xankəndinə getsəm, Azərbaycan tərəfi bundan istifadə edəcək və müəyyən addımlar atacaq. Bu nəyə lazımdır axı? Bu zəif dövrümüzdə onları nəyəsə təhrik etmək, belə bir imkandan istifadə etmək bizə heç bir xeyir gətirməz. Hesab edirəm ki, erməni məmurlar niyə Xankəndinə getmir tələbi yanlışdır. Hazırda danışıqlar gedir. Biz bir daha silahların danışmasına və güllələrin atılmasına imkan verməməliyik.